Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. Xəbər verdiyimiz kimi, Xankəndində özünü mer adlandıran separatçı David Sarkisyanın həyat yoldaşı bir müddət əvvəl Laçın sərhəd keçid məntəqəsindən keçərək Azərbaycanı tərk edib. Azərbaycan sərhədçiləri qanunvericilik çərçivəsində davranaraq onların sərbəst keçidini təmin ediblər. Erməni mətbuatının onu tanıması isə cəmiyyətdə ciddi narazılıq yaranıb. Qondarma rejimin rəsmilərinin saxlanma ehtimalı ilə bağlı millət vəkili Fazil Mustafa Musavatla bildirib ki, separatçıların, hətta Araik Arutyunyanın ailə üzvlərini saxlamaq olmaz. O qeyd edib ki, Azərbaycanın hədəfi mülki əhali deyil, terrorçulardır. Azərbaycanın hədəfi terrorçulardır. Biz suverenliyimizə hörmətsizlik edən, onu təhqir, təhdid edən potensial cinayətkarları saxlamalıyıq. Məsuliyyət fərdi olduğu üçün yalnız cinayətkarlar siyahısında olan şəxslərin saxlanmasına baxmaq olar. 2018-ci ildən bu günə qədər Rusiya Federasiyanın Ermənistana yönəlik siyasətində əl atdığı min bir oyunun əsas məqsədi o idi ki, ermənilərə başa salsın, mənsiz batarsınız. Arxanızdan çəkilsəm, Azərbaycanın və Türkiyənin ayağı altında qalarsınız, güvəndiyiniz ABŞ və Avropa sizi qoruya bilməz. Başqa vaxt həmişə vəng eşşəyə qədər inadkar olmaları ilə fəxr edən ermənilər isə özlərini öz gözlərində böyütdüklərindən 1991-94-cü illərdə Qarabağ cəbhəsində Sri Rusiya ordusunun köməyi ilə nail olduqları hərbi üstünlükdən necə vəcdə gəlmişdilərsə, elə bilirdilər, Qafqazın atamanı onlardır və ruslar olsa da, olmasa da, heç kəs onlara bata bilməz. Azərbaycan ordusu ermənilərdə öz güclərinə dair yaranmış mifi 44 günün içində dağıtdı, amma onlar özünü böyütmə paranoyasından xilas edə bilmədi. Belə mərəzlər ya gec sağalır, ya da heç sağalmır. 44 günlük müharibənin sonuncu günündə ermənilərə xilas edici kəmər atan, onları Nuh Peyğəmbər kimi öz qayığına toplayıb batmağa qoymayan Rusiya ümid edirdi ki, Paşinyan və onun komandası bundan sonra ağıllanar, qərb yönlü siyasətdən əl çəkər, yenidən Rusiyanın ağuşuna qayıdar. Ancaq bu, baş vermədi. 2020-ci ilin 27 sentyabrında başlanmış müharibədən keçən 3 ilə yaxın zamandan bu günə qədər yalnız indi-indi ermənilər Rusiyanın qanadının, daha dəqiqi, pəncəsinin altının daha etibarlı olduğu barədə qənaətə gəlməyə başlayıblar. Hakimiyyətdə olduğu 5-ci ildə Paşinyan heç vaxt Rusiya tərəfindən sevilməsə də, Kreml onunla işləmək istəyirdi. Bir şərtlə ki, o, xarici siyasətdə sələfləri Köçəryan və Sarkisyan kimi xətt yeritsin. Ancaq Paşinyan öz xalqının əbədi səadətini şimalda görmür, qərbdə axtarırdı. Ermənistan ictimaiyyəti də bu işdə ona həlledici dəstək verirdi. Ermənilər hesab edirdilər ki, Rusiyanın əli ilə Qarabağı artıqlaması ilə 7 rayonda əlavə olaraq de facto alıblar, indi qərbin köməyi ilə də onu deyuri əldə edə biləcəklər. Bundan ötürü sadəcə qərbə çox yaxınlaşmaq lazımdır. Üstəlik, onlar qərbə tamam inteqrasiya olmaqla öz rifahlarının da yüksələcəyini, Avropa standartlarına uyğun yaşayacaqlarını düşünürdülər. Beləcə, ermənilərin niyyəti bu idi ki, Rusiyanın 200 il əvvəl işğal edib, özünün kük etdiyi Qarabağı da götürüb Avropalı olacaqlar. Rusiya, Kreml isə belə söhbətləri sevmir. Ona görə də 3 il öncə cəmi ay yarım ərzində ermənilərə ta özünüz bilərsiniz sifəti göstərdi. Bu tarifi fürsət bizə şans yaratdı ki, 6 il 1988-94 ərzində təpə-təpə, kənd-kənd, rayon-rayon itirdiyimiz əraziləri 6 həftəyə geri alaq. Bu, Qarabağ müharibəsindən sonra Paşinyanın etdiyi vurnuxmalar, manevrlər əsasən öz hakimiyyətini erməni cəmiyyəti arasında nüfuzunu qoruyub saxlamaq cəhdlərindən başqa bir şey deyil. O, Rusiya amilinin rolunu artıq yaxşı anlayır, eyni zamanda qərbə doğru götürdüyü kursdan da vaz keçə bilmir. Paşinyanın Azərbaycanın ərazi bütövlüyünü tanıması barədə bəyanatı əslində deklarativ bəyanat olaraq onun ikiyüzlülüyünün göstəricisidir. Özü də, komandası da hesab edirlər ki, bir sözdür, deyiblər, bəd ayaqda dəbbələyəcək, hazır ki, reallıq başqadır, deyə valı dəyişə biləcəklər. O, bu fikri qərb dövlətlərinin təzyiqi və ya tövsiyəsi ilə dilə gətirmişdi. Ona görə də Rusiya tərəfi bu günlərdə bunu siz Qarabağı Azərbaycanın ərazisi kimi tanıdınız deyə ermənilərin baş töhmətinə çevirdi. Bu gözlənilməz replika həm o deməkdir ki, ermənilər günahı özlərində axtarmalıdırlar, həm də bu Rusiya yönümlü qüvvələrə yenidən sizin arxanızda dura bilərik mesajıdır. Yəni, bizə qalsa Qarabağı Azərbaycanın ərazisi kimi tanımamalıydınız deməkdir.
Qarabağı dağlıq hissəsində yaşayan ermənilərin faktiki lideri Arayik Arutyunyanın istifasından sonra İrəvanda da vəziyyətin gərginləşməsi onu göstərir ki, Köçəryan-Sarkisyan tandeminin gücü son 5 ildə heç vaxt olmadığı qədər artıb. Onların ikisi də Rusiyanın qulbeçəsidir və məhz Rusiya lideri Putin onları Paşinyanın təqibindən buraya qədər qoruyub saxlayıb. Yoxsa Paşinyanın komandası ikisini də ya dustaq edəcək, ya da fiziki baxımdan aradan götürəcəkdi. Ermənistandakı Qarabağ klanının aktivləşməsi ondan xəbər verir ki, onlar Paşinyanın Azərbaycanla sülh müqaviləsi imzalamasına, Brüssel prosesinin inkişafına ciddi şəkildə mani olacaqlar. Çünki artıq erməni cəmiyyətinin qərbə böyük ümidlər bəsləyən kəsiminin bir hissəsi unsuq olub, onlar yavaş-yavaş Köçəryan və Sarkisyanın vaxtında hər baxımdan daha yaxşı gündə idik fikrinə gəlirlər. Bu prosesin axırı onunla nəticələnə bilər ki, ermənilərin birləşmiş müxalif qüvvələri Paşinyanı devirmək üçün növbəti dəfə ayağa qalxsa, indiyədək meydanlarda ona dəstək verən xalq kütlələri passivlik göstərər və Paşinyan da sələfi Levonter Petrosyan kimi hakimiyyətdən kənarlaşdırılar. Belə olsa, bu müharibə partiyasının hakimiyyətə qayıtması Ermənistan və Azərbaycan arasında müharibənin üçüncü dalğasının başlanması demək olacaq. Bəs bu, ümumilikdə erməni xalqına sərfəli variant olacaqmı? Olmayacaq. Onlar o Qarabağ müharibəsindəki qələbələrini hansı zülmlə qazandıqlarını, o savaşda necə darmadağınla üzləşdiklərini xatırlasalar, əmin olarlar ki, üçü də elə olmayacaq, bu dəfə daha çox itki verəcəklər. Region 3-cü Qarabağ müharibəsi astanasındadır. Qafqaz üzrə nüfuzlu Britaniyalı ekspert Qarabağ münaqişəsinə dair Qarabağ kitabının müəllifi Thomas De Waal əmindir ki, region 3-cü Qarabağ müharibəsi astanasındadır. Ölkəaz xəbər verir ki, onun sözlərinə görə son aylarda daha kəskinləşən ziddiyyətlərin dolaşıqlığına tezliklə cavablar bəlli olacaq. Mövcud vəziyyətin analitik icmalında o, müharibənin çox güman ki, artıq qaçılmaz olduğu fikrini müxtəlif variasiyalarda təkrarlayır. Qarabağda yeni müharibə təhlükəsi hələ də var. Bakıda açıq şəkildə deyirlər ki, separatçıları tərk silah etmək üçün hərbi əməliyyat keçirmək zamanın işidir. Söhbət hələ də Qarabağda qalan erməni silahlı birləşmələrinin demilitarizasiyasından gedir. 2020-ci il Qarabağ müharibəsi Azərbaycanın aşkar qələbəsi ilə başa çatıb, lakin münaqişəyə son qoymayıb. Yeni müharibə təhlükəsi real olaraq qalır. Qarabağ ətrafında gərginlik artır. Yeni müharibə təhlükəsi hələ də havadadır. Heç bir erməni lideri Qarabağ ermənilərinə xəyanət kimi qəbul edilə bilən belə bir sülh müqaviləsini imzalamaz. Ermənistan hakimiyyətinin fikrincə indi söhbət artıq suverenlikdən yox, Qarabağ ermənilərinin hüquqları və təhlükəsizliyindən və beynəlxalq təminatlardan gedir. Erməni rəsmilərindən biri mənimlə söhbətində belə bir fikir bildirdi ki, Azərbaycan bu cür öhdəliklər götürməsə, sülh müqaviləsi müharibə müqaviləsinə çevrilə bilər. Lakin Azərbaycan rəsmisi mənə bildirdi ki, Bakı güzəştə getməyə meyilli deyil, güclər nisbəti dəyişib, ermənilər bunu başa düşməlidir. Thomas De Waal'ın fikrincə Azərbaycan cəst etməyi düşünmür, onun nöqteyi nəzərindən ölkə 10 illiklər ərzində ermənilər tərəfindən alçaldılıb. Axı onlar nəinki 1990-cı illərin əvvəllərindəki müharibədə qalib gəliblər, həm də Azərbaycanın Qarabağa bitişik daha 7 rayonunu tamamilə və ya qismən işğal ediblər. Yarım milyondan çox Azərbaycanlı bu bölgələrdən qaçmaq məcburiyyətində qalıb. 2020-2021-ci illərdə Azərbaycan 1990-cı illərdə itirdiyi ərazilərin əhəmiyyətli bir hissəsinə nəzarəti bərpa edəndə məlum oldu ki, ermənilər təkcə bu torpaqları deyil. Sistemli şəkildə oradakı bütün şəhər və kəndləri dağıdıb, yaşayış üçün yararsız hala salıblar. Sudan ordusu paytaxt Xartumun cənubunda yerləşən zirehli tank qüvvələrinin bazasına tam nəzarəti ələ keçirib. Axaraz xəbər verir ki, bu barədə Əl Ərəbiyyə telekanalı Sudan ordusuna istinadla məlumat yayıb. Xartumun cənubundakı Əl Şəcər bölgəsində zirehli tank qüvvələrinin bazasının təhlükəsizliyi təmin edilib, əlavə olaraq çevik reaksiya qüvvələri ətraf ərazilərdən çıxarılıb, məlumatda bildirilib. Kanalın məlumatına görə, Sudan ordusu paytaxtdakı çevik reaksiya qüvvələrinin mövqelərinə hava zərbələri endirməkdə davam edir və artilleriya ateşi səsləri də eşidilir. Qonşu Omdurman şəhərində də şiddətli döyüşlər gedir.